Verdiğimiz kimi dünen halk artisti Prezident Teğmür Mustafayev defin olunup, halk artisti defin olunan zaman kütlavi toplaşma qeydə alınıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Lənkəran Regional Qrupunun baş inspektoru Məhəmməd Rzayev Oxu Aza bildirib ki, dəfin vaxtı orada təqribən 30 nəfər olub ki, onların əksəriyyəti mərhumun yaxın qohumları və doğmalarıdır. Həmin şəxslərdən 7 nəfərinin karantin qaydalarını pozduğu müəyyən edilib və barələrində inzibati xətalar məcəlləsinin müvafiq maddəsi ilə protokol tərtib edilərək cərimə olunublar.